Salam. Hikvision Azərbaycanda rəsmi partnyoru olan Avikom şirkətinin təqdimatında DeepInView AI texnologiyasına malik 4 megapikselli Moto Varifocal Bullet kameranı təqdim edirik. Bu kamera Darkfighter 2.0 texnologiyası ilə aşağı işıqlandırma şəraitində belə yüksək görüntü keyfiyyəti təmin edir və Short N texnologiyası sayəsində hərəkət edən insanları və nəqliyyat vasitələrini dəqiq şəkildə tanıyır və çəkir. Ləkəsiz və təhlükəsiz məlumat saxlanması, multihədəf aşkarlanması, insan üz və avtomobilləri eyni anda tanıma, istifadəçilərin tanınması və verilənlərlə qarşılaşdırılması üçün üz tanıma və müqayisə texnologiyası, obyektlərdə sıxlığı analiz etmə imkanı üçün insan sayma və növbə idarə etmə funksiyası vardır. Perimetr mühafizəsi və on-off duty aşkar etmə təhlükəsizlik qaydalarına tam uyğunluğu təmin edir. Davamlı və uzunömürlü istifadə üçün möhkəm alüminium korpusu ilə dizayn olunmuşdur. Əgər siz də biznesiniz üçün təhlükəsizlik həlli axtarırsınızsa, Avikomu seçin. Etibarlı, innovativ və peşəkar həllərimizlə təhlükəsizliyinizi təmin edirik. Videonu bəyənməyi və səhifəmizi izləməyi unutmayın.